Mən Sumqayıt şəhər sakini Qasımova Təzəgül Ziyaddın qızı. Hörmətli prezident, üzümü sağ tutaram. Birinci sizə deyirəm, bu boyda vicdansızlığa nə qədər göz yumursunuz? Bu nə dəmə gəlib bu gün? Çəkə bunu. Elman Məmmədov məhkəməyə qərar çıxardıbdı. O görüm, ay neçəsi idi? 2012-ci ildə 2 noyabr. Prokurorluq başlasın, cinayət işini baxsınlar işə. Hansı cinayət işinə baxdın, ay? Prokuror kabinetdə çağırdı, dedi, məni soydunuz, düz soyubsunuz. Haqqınız var imiş, mən bilməmişəm. O kim eləyirdi? Mən çağırdı, Bakıya baş prokurorluğa, telegrama gəlir. Nə çağırıbdı? Mənə bir məktub gəlir, cirət diləmişəm, nə elə diləyibdi? Seyirman çağırdı, dindirdi. Nəyə baxdı prokuror? Nədir, gələ rüşvət aldılar? Gələ gidilər? Verməyəcəm o öyü. Belə iki dünyə bir ola. Erməniyə verərəm, verməyəcəm. Mənim öyümü qaytarsın İbrahim. Xəstəliyə düşmüşəm mən üçün. İndi edər mənə bax. Bunu gün insan var mənə. Mənim uşaqlarına bax, hamısı havada qalıb. Yoxdur qeydiyyatı. Nə mən prezidentsəm? Vəliyə bax, insan. Nə qədər iqdansızlıq ola. Nə qədər rüşvət ola. Qəfxüsüsü qaydı prokurorunu. Bebeğimi kaytarsın, ben beni vere düzgün baksın lan. Seyirman türmeye girmemiş, ben dinselmeyeceğim. Özümü duyacağım. Pervizin yanına kömekçisiydi. Dedim ne işleyeceğim, veririm ama seni konkuz, ben de veririm. Ben Seyirman'ı mı almıştım öyle? Niye 200 maat verin, ben aydın çirada kalırım. Niye? Kime göre? Avru hayam olsa gitti beni. İtirmişəm hər şeyini, itirmişəm, atıq verməyəcəm o hörmətli prezident. Hələ ki, hörmətli prezident deyirəm, eşit daha səsimi. Bir uşaq anasıyam mən də, sənə bir qədər pul almayıram devlətinlə. Allah, biz yəsi də verməsiniz. 200 maat mən kirəy verir, uşaq saxlayıram, niyə görə? Özümün öyüm olala, kirəy verir, pul qazanır mənim öyümdən. Dedilər, Seyirman, Seyirman gəldi verir, dayı zahadını. Dedi, 5 min, buna verəcəm, 19 min ona verəcəm. Bir evi qiymətləndir, gör 24 min, neyim öyüdü ora? Yox, satmış mı, ney mi? Əbət, dəliydin mi? Remont edib 24 bin ayını satırdım. Haraya baxır bizim prokuror? Gedəndə də get, nə rahat olma, get, nə rahat olma. Polis oraya göndərir prokuroru, bu bunun üstə elə bir qaramalıyıq. Oha belə, oha elə. İnsanıq, Azərbaycan vətəndaşı, qadınam mən, qadın. Erməni döyləm, Azərbaycan qadınıyam. Eşidir mənim səsim daha bəsdir. Kim baxır, baxsın, düzgün baxsınlar. Rüşvət, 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 qamqısız sizi bəs durumları, nə qədər rüşvət edib, verirdim, 10 min verirdim. İbrahimin pulu yaxşıdır, faiz verir, o həmşə onlara işləyir, olsun mu? O son gün götürürlər, həmşə onlara pulu verir.